Bir sıra hallarda tikinti şirkətləri satdığı mənzillərdə sahəni düzgün hesablamır. Rəqəmlər şişirdilir. Daha çox qazanc əldə etmək məqsədi ilə otaqların ölçüsü sənədlərdə çox göstərilir. Tələblər dəyişir. Ölkəmizdə mənzillərdə otaqların ölçüləri ilə bağlı yeni qaydalar müəyyən edilir. Bu məsələ yaşıl yaşayış binaları layihələndirmə normalarında öz əksini tapıb. Otaqların konkret olaraq sahəsi də müəyyən olunur. Yeni qaydalara əsasən, büro otaqlı mənzildə ümumi otaq 15 kvadrat metr, 2 və daha çox otaqlılarda isə ümumi otağın ölçüsü 16 kvadrat metrdən az olmamalıdır. Yaş otağı və mətbəx isə 8 kvadrat metrdən aşağı ola bilməz. Mansarda otaq və mətbəxinin sahəsinin 7 kvadrat metrdən az olmamaqla qəbul edilməsinə yol verilir. Bu halda ümumi yaşayış otağının sahəsi 16 kvadrat metrdən az olmamalıdır. Əmlak məsələləri üzrə ekspert Nusrat İbrahimov deyir ki, bu qaydalar bütün yaşayış binalarına şamil olunur. Bundan sonra şirkətlər layihələndirmə zamanı bu məsələlərə xüsusi olaraq diqqət etməlidilər. Sovetlər dövründə başqa normaları idi. Orda e, demək e, yaşayış şəraitinin sayından çıxış eləyirdilər. Bu gün artıq sosial tələblər dəyişib, memarlar e, demək yaşayış binalarını layihələndirərkən təbii ki, bu minimum minimum ölçüləri nəzərə almaqla ondan daha üstün, daha yaxşı komfortlu binalar layihələndirməlidir. Digər vacib məsələ isə yeni tikilən binalardan mənzil alarkən mənzilin ümumi sahəsinin düzgün hesablanmaması ilə bağlıdır ekspertlər deyir ki, MTK mənzili vətəndaşa 100 kvadrat metr adı ilə satır və vətəndaş sahə kvadratmetrinə görə pul ödəyir. Lakin müəyyən bir müddətdən sonra ona verilən çıxarışda həmin mənzilin sahəsinin maksimum 90 kvadrat metr olduğu üzə çıxır. Yeni normalarla bu məsələ də tənzimlənəcək, amma buna baxmayaraq ekspertlər hesab edir ki, bu sahədə daha ciddi nəzarət tədbirlərinə ehtiyac var. İkinci şirkətlər niyə ölçürlər elə? Çünki o vergi, e, demək E, hesaplanarkən onlar oxdan oxa onların vergi sahələrini hesablayır vergi orqanları divarın tən ortasından qarşıdakı divarın tən ortasına qədər götürürlər ara kəsmələr də ora daxil edilir. Ya fikirləşir ki, əgər mənə vergini belə hesablayırlarsa, onda mən də demək belə də satacağam. Vergi orqanlarının da qarşısında o suallar həmişə çıxır məhkəmələrdə ki, əgər bu faydalı sahənə satırsa, yəni daxili sahənə satırsa, niyə görə buranın vergi hesablanarkən oxdan oxa hesablanmalıdır? Mənzillərin sahəsinin hesablanması qaydası isə Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin kollegiyasının müvafiq qərarı ilə tənzimlənir. Həmin qərarə görə mənzillərin sahəsi bayır divarlarının çölündən yox, daxili ilə ölçülür. Əhməd Məmmədov, Rahil Bəhlıulzadə, İsmail Əmirli, ATV xəbər.